Mən Mübariz Vəliyev. Bu layihədə məqsədim dünyanın müxtəlif nöqtələrindən sizlər üçün macəra dolu, tükənməyən yollar, sevgi dolu ailələr, zəhmətkeş insanlar, fərqli həyat hekayələri, yaşayış tərzləri, sünkar yeməklər, adət, ənənələr, bunların hər birini səyahətin dadı verilişində evinizə qonaq gətirməkdir. Bugün Şəki rayonunda adam bu qıymaz ev kəsmə. Yox, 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 o gözəlliyi başqa şey. XIX əsrdə tikilmişdir. İndi bu şəlalənin üstündə bir dənə də var. Səmavar çayı 15 manat. Onun qiymətini siz verəsin, bu lazımdır. Mən elə fikirləşirəm. Salam, hər vaxtınız xeyir olsun. Səyahətin dadı verilişindən sizi salamlayıram. Bugün Şəki rayonunda. Şəki rayonunda nələr var, nələr yox, gəzməli, görməli yerləri mütləq sizə deyəcəyik. Bugün Şəkiyə bizi kim dəvət edib? Tahir qardaşımız zəng edib, dəvət edib. Bilsə, bu dəvətə görə bugün Şəkidə olacaq. Şəki rayonunun bir şəhəri, iki qəsəbəsi, 68 kəndi vardır. Şəki rayonu əhalisi 190 minə yaxındır. Bakı şəhərindən isə ortalama 365 km məsafədədir. İndi isə vaxt itirmək istəmirəm. Bizi, çünki Tahir qardaşımız gözləyir, indi isə vaxt itirmədən səyahətimizə davam edək. Ey dağların səkisində, dağlar qədər qədim Şəki, dostlarına üzü aşıq. Adətim üzrə səhərlər otaq temperaturuna uyğun olaraq badamlı suyu qəbul edirəm. Amma səyahətimdə isə əlbəttə yenə də bol minerallı badamlı suyunun yeri vardır. Zarafatı baldan şirin, söhbəti duzlu şəkil. Zarafatı baldan şirin, söhbəti duzlu şəkil. Yaşı qoca özü cavab. Bismillah. Ay, salam aleykum. Xoş gördük, xoş gördük. Necəsiniz? Necəsən? Xoş gördük. Çox gözlətmədim. Yox, yox. Lap yaxşı. Artıq Tahir qardaşla birazdan yaxından tanış olacaq. İndi isə artıq Şəkidəyik, belə deyirəm. Və əl işlərlə tanış olub, baxaq görək nə işlər var. Sonra isə ümumi məlumat verərik. Buyur. Belə müştərilən satış olurmu? Yaxşı alıcılar? Qabaqsa daha yaxşıydı. Bu son vaxtlar pandemiyayla əlaqədar çox təsir elədi, amma yaxşıdır. Mən burdan xüsusən demək istəyirəm ki, insan əməyinin mütləq bir gün haqqı ödənilir. Tahir qardaşımız artıq illərdir Şəkidədir səfi. Uzun ildən, 10-12 il var. 10-12 ildir. Özü haqqında bir geniş məlumat verəcək. Bəzən bir işlər çox zəhmətli, əziyyətli olur, amma çalışan insan üçün
Yəni həyatda yaşamaq çətin deyil. Çalışmayan üçün çətindir. Bu stol da bütöv satıb, bağ evlər üçün alınır bunlar adət. Maraqlıdır. Bu neçə olur belə? Bu 1200 manata. Komplekt yoxsa tək? Bu daşdan, betondan tökürsüz. Ağ betonda belə deyək, mərmər qırıntısı, ağ çement, bir də qatqısı var. Bu qəzil oxşar bir şeydir. Ha. Türkçəsi əlyaf. Əlyaf eşitmişəm. Son əlyaf. Bu qatqı olur ki, çatlamasın, tez dağılmasın. O içinə qatqı. Biz istehsal yerindən gedə bilərik, tanış ola bilərik. Təbii ki, təbii ki. Bunda gedək vaxt itirməyək, görək bu necə hazırlanır, harada hazırlanır. Şəki rayonu, Şəki şəhəri daha doğrusu, bu bölgənin ən böyük şəhəridir və turizm potensialına görə də yüksəkdir. Elə Tahir qardaşımız həm bu işlə məşğuldur, həm də turizm işi ilə. Belə deyim, bugün bələdçimiz Tahir bəy olacaq. Bütün hər yer bizi tanış edəcək. İndi isə vaxt itirmirik. Gəlin birgə bu heykəllərin hazırlanma məkanına gedək. İnşallah. Buyur. Xeyirli uğurlu olsun. Çox sağ ol qardaş. Allah razı olsun. Çox sağ olun. Hanımlar yorulmayasınız. Allah sizi var eləsin. Hanımlar belə heykəl parası deyil ama. Necəsiniz? Sağ olun. Yaxşı olun. Siz de hoş gelmişsiniz. Çox sağ ol. Təşəkkür edirik. Tahir qardaş, bu böyük haramdır? Bu nə? Bu o, turizm bizim əyləncə mərkəzinin girişinə qoyulacaq. Sağ sol. Bunlardan iki dənədir. Biri də hazırlanacaq. Girişə qoyulacaq. Hündürlüyü 4.50 filan var. 1.20 doğru da pastavkasıdır. Hündür olacaq. 5 metrə qədər hündürlüyü. Bir də əlində həqiqi məşəl tutacaq. Burada davamlı girişdə məşəl yanacaq əlində. Girişdə. Qanadları da var, onlar da taxılacaq. Əslində, mənə şəxsən maraqlıdır bu heykəl tıraşı necə hazırlanır. Demək olar ki, Tahir qardaş özü deyər ki, bu necə başlayıb, necə hazırlayıb. Mən ilk dəfədir burada uğurum. Şəkidə çox olmuşam, Tahir qardaşla çox görüşmüşəm, amma ümumi olaraq ilk dəfədir burada olaraq. İstəyərəm, bildirəsiniz ki, necə oldu bu işə başladınız, ha vaxtdan başladınız? Bu işə Avropada yaşayanda başlamışam, oradan start vermişik, başlamışıq. 20 il olur aşağı yuxarı təxminən. 20 ilə qədər var, bəli. Bəs cəmaatın belə maraq var mı buna? Maraq şükür Allah, Respublikanın vəziyyəti günbəgün yüksəlir. Şükür Allah, hər şey yaxşıdır. Müasirləşmə gedir, onsuz da müasir ölkəyim. Gün və gündə daha da müasirləşirik. Ehtiyac var, istəyirlər. Tələbat var. Tələbat var, şükür Allah. Qabaqca daha çoxdur, pandemiya da dayandı. Biraz zəiflədi, amma indi şükür Allah, yavaş-yavaş yoluna düşür. Bu heykəllər haqqını istəyərdim. Heykəllər, misal, bax, heykəllər başlayaq buradan bu əl. Bu, böyük bir dipçəkdir belə. Bu modeldir, bunun qəlbi çıxacaq, bu hazırlanır, bunu heykəl tıraş hazırlayır. Heykəl tıraş hazırlayandan sonra keçir bura bizə qəlb bölümünə. Burada qəlb hazırlanır, içərdə və çöldə, açıq havada. Qəlb hazırlanır, qəlb hazırlanandan sonra artıq bizə lazım olmur. Bu, çünki təm gipsdəndir, bunu atılır, daha heç nə lazım olur. Ondan sonra qəlbin içində, bu qəlb deyək, bu stol qəlbidir, yuxarıda da sizə ərazidə göstərəcəm. Çöl üzü belə silikondur, içəri üzü polyester, çöl üzü belə. Hər şeyini özümüz edirik bunu. İndi xanımlar, bax, diqqət edir, işləyirlər. Onlar qəlbdən o çıxıbdır, artıq o istehsaldır. O istehsaldır, bəli, bəli, onun hazırlığı gedir. O çox ağır olmur mu? Yox, o böyük heykəldir, o belə deyim, əgər onu biz töhmə eləsək, betondan, mərmər qırıntısından töhmə eləsək, o 2 ton, 3 tona qədər onun səkisi olar. Amma beləncə polyesterdir, o olar, haradasa bir 100 kilo var, rahat 4 nəfər qaldırıb apara bilir. Bəli. Maraqlıdır. Sonra bu şirdir, bu da, bunlar da travertindir, Çindən gəlir. Bunun da qəlbi çıxacaq. Çünki, belə deyək də, bu travertindən heç olmasa bir 8-10 min manat boyun qiyməti olacaq. Belə deyək, çox pahalıdır. Amma bu, indi ağ betondan və yaxud da normal betondan çıxsa, elə də çox pahalı olmayacaq. Bunun qiyməti adası 1000 manat ətraf olacaq satışda. Belə deyək. Əvvəl ana ölkəmizə xaricdən mi bunlar gəlir? Yox, daha öncələr heç deyim ki, olmuyor. Laf əvvəllər də əldə karkazdan, betondan eləyiblər. Laf əvvəllər bu şəkildə olub. Əl. Bəli, bəli. Və yaxud da, yox, əl işi olub. Qəliblər də olub betondan və yaxud da gipsdən. Qəliblər. Betondan olub. O da çox çətin, çox işçiliyi çox. Hədsiz dərəcədə. Amma indiyim sadə iç üzü silikon, çöl üzü polyester bu şəkildə hazırlanır. Daha da rahat olur. Və uzun müddətdə olur. Sonra bax, kəçi bağban kişi ilə
həyat yoldaşıdır, beləncə bir qalıb. Bu çox yerlərdə var, bunun balacası var. Dünyanın çox yerində. Bəli, bəli, bir 30-40 santim boyunda. Bunu biz böyük elədik. Haradasa Alman şeylərinə oxşur. Fransız və Alman şapkası filan da elə. Elə oxşatdıq nə bu? Amma gözəl olur. Bəli. Bağban kişi və yoldaşı beləncə. Bu o tərəf nədir? Oranla da baxa bilərik. Bizdə orada istehsal yeri göstərdim ora. Bunun əsasən istehsal yeri açıq havadadır. Kranla filanla qaldırıb qoyuruq. Çünki heykəllərin bəziləri çox ağırdır. Əllə mümkün deyil onlar. Çıxır bura düzülür. Yığılır bura. Buradan da maşına yüklənib lazım olan yerlərə gedir. Yorulmayasınız. Necəsiz? Xoş gördük. Orada çöldə onlar nə edir? Düzəlişmir. Təmiz deyirlər. Təmiz deyir. Zımparalayırlar, belə deyim. Artıq əskik yerlərini. Qırqovlar da bizim də. Baxaq istəyirsiniz, gəlin orada bax. Baxın, bu qıymaz, kəsmir. Yox, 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 onun gözəlliyi başqa şeydir. Mən məsələn, heç vaxt bunu kəsmərəm. Mümkün deyil. Gözəlliyinə var. O, bu... Arxadakı nəsə? Onlar gümüş sortudur. Bu, bunların indi agresiv vaxtıdır, bu. Yaşı qoca özü cavab, ay gülən üzlü şəkil, şəkil, şəkil. İgidlər oylağı, şəkil, şəkil. Ömrümün nevrağı, şəkil, şəkil. İgidlər oylağı, şəkil, şəkil. Ömrümün nevrağı. Qalıbdan çıxandan sonra bəzi deşiklər qalır, onlar da doldururlar və səlam. Ondan sonra üstü yüngül var, rəhlənir və səlam, hazır. Şəki şəhəri Azərbaycanın ən qədim şəhərlərindən biridir. Şəki şəhəri Azərbaycanın şimal qərbində Böyük Qafqaz dağlarının cənubunda yerləşir. Dəniz səviyyəsindən 632 metr yüksəklikdədir. Şəki şəhəri, gözəl təbiəti, iqlimi amilləri, memarlıq, mədəni, mənşəət abidələri, müsbət adət-ənənələri, nadir sənətkarlıq növləri. Heç yerdə təkrar olunmayan Şəki mətbəği hər zaman öz sözünü demişdir. Xüsusi memarlığı ilə əlbəttə diqqət çəkir. İstər Xan Sarayı, Kərvan Saray, Şəkinin qədimi məhçidi, yeraltı hamamı burada... Gözəl görüntülərdən biri də bu gözəl çayın Şəkini iki hissəyə bölməsidir. Demək olar ki, ölkəmizdə olan festivalların bir çoxu elə məhz bu gözəl şəhərdə olur.
Bakı şəhərin mərkəzində yerləşən bu cümə məscidi 19-cu əsrdə tikilmişdi. Hal-hazırda da məscidin ziyarətə gələnlər, yəni həm buranı görmək üçün, həm ibadət etmək üçün insanlar daha çox gəlir. Həyəti xüsusi gözəlliyi və bu məscidin də xüsusi bir memarlığı hər zaman diqqəti çəkirdi. Allahu Ekber, Allahu Ekber. Dağlar qədər qədim şəki, dostlarına üzü aşıq, düşməninə qənim şəki. Ey dağların səkisində, dağlar qədər qədim şəki, dostlarına üzü aşıq, düşməninə qənim şəki. Zarafatı baldan şirin, söhbəti duzlu şəki. Zarafatı baldan şirin, söhbəti duzlu şəki. Yaşı qoca özü cavan, ay gülər üzlü şəki. Yaşı qoca özü cavan, ay gülər üzlü şəki. Şəki, şəki, igidlər oyladı. Şəki, şəki, ömrümün övradı. Şəki, şəki, igidlər oyladı. Şəki, şəki, ömrümün övradı. Yurdusan, nəğmə yurdu, söz yurdusan. Neçə neçə evladını pərvazlanıb uçurmusan. Səbuhinin öz yurdusan, nəğmə yurdu, söz yurdusan. Neçə neçə evladını pərvazlanıb uçurmusan. Zarafatı baldan şirin, söhbəti duzlu şəki. Yaşı qoca özü cavan, ay gülər üzlü şəki. Yaşı qoca özü cavan, ay gülər üzlü şəki. Şəki, şəki, igidlər oylağı. Şəki, şəki, ömrümün övradı. Şəki, şəki, igidlər oylağı. Şəki, şəki, ömrümün övradı.
Yaşı koca özü cavan ay güler üzlü şekil. Yaşı koca özü cavan ay güler üzlü şekil. Şeki şeki İgidiler oyladı şeki şeki. Ömrümünle uğradı. Oğullar evvel təzə gələn vaxtlarda çay biraz bu tərəfindən gedirdi. Bura vəhşi bir təbiətdə, kolluq, sürümüş kolluq, daş, qaya. Bir iki ildən çox. Bəli, bəli. Buna demək olar aşağıdan bir dənə çimək gətmiş bura. Qalan hər şey. Qalan hər şey burdan. Burada qazlıq var, harda var? Yox, mineraldır, mineral tərkiblidir. Gəlin elə buradan baxaq bir. Mineral tərkiblidir, amma elə də qazlıdır. İndi mineral. Qışda da müştərilər gələr, xizək görəm. Bəli, bəli. Qışda da burada ortada yol noktasında orada tonqal eləyirik. Maşınları aşağıda saxlayırıq. Uşaqlar sürüşməyə, eləmək və xizə ilə zadla çox maraqlı olur yəni. Burada yemək sat hazırlayırıq. Da gəldi saat 10-a, 11-ə. Axşama kimi burada, axşam da burdan yenib gedirik. Çox maraqlı olur yəni. Az-az istadına bax necə. Narzan suyu kimi. Ay sağ ol, hə. O qədər də soyuqda adam dişidir onu. Düzdür. Onda tanış olaq bir-bir. Demək, təzə xarici qonaqlarımız olanda, o xarici qonaqları bu şəlalə ilə anladırıq. Aha, bizim bıdıq olan şey. Şəlalə bıdıq, bundan qonaqlarımız razılaşır. Xarici qonaqlar. Amma bizim qonaqlar razılaşmır. Ki o boyda yol gəl bu şəlalədən yana. Sonra bunu yavaş-yavaş allada-allada çıxırıq ora, danışa-danışa. Oradan şəlaləni görürlər, hə. Ondan sonra deyirlər, hə, gəlməyinə dəyər. Hayır, qardaş, elə hava temperaturu normal gələ bilər. Amma mənim üçün açıq biraz sərin oldu, ona görə bu tutqamızı keydik. Bir də, bax, paket atılıb ora. Biz bu hər verilişdə demək olar demişik. Ora zibil paketə kimsə atıb. Keçən dəfə bunu deyirdim ki, ərazilərimizi, təbiətimizi təmiz saxlayaq. Bu, hər kəsin fərdi öz xüsusiyyətindən başlayır. Davam eləyək, görək şəlalə necədir? Burada təbiət o qədər təmizdir ki, bu ayrı yerdən, kənardan gələn bir şey görə bilmərsiniz. O, burada dağ kesiləri də bəzət, görsən, sürü ilə gələr, bu, buradan tökürlər, bu çayın suyu ilə desirlər şəlaləyəm, bir də geri qayıdıb gəlir. Bəli. Demə ki burada keçid çox. Səviyyəsindən nə qədər hündürdür? Bura 1800, hardasa aşağı yuxarı 1800 arasıdır. Birazdan yuxarıda artıq ağaclar olmur. 30 oksigen sıxlığının. Yerli turistlərin diqqətini çəkir, yoxsa xarici? Belə deyək, qabaqlar ən çox bizə Azərbaycana ərəblər gəldiyinə görə ərəblər daha bu şeyə daha dəyişik baxmaraq göstərirlər. Amma bizim öz turistlər də, öz turistlərimiz də çox xoşlayır. Amma bax bax gözəlliyə bax. Çünki Şəkidə belə deyək də, bir dənə maşın gedəsi yer, Şəkidə şəlalələr çoxdur. Maşın gedəsi yer, bir dənə bu şəlalədir. Bir dənə bura turumuz var. Burdan da böyük şəlalə vardır. İndi bu şəlalənin üstündə bir dənə də var. O 70 metrə yaxındır. İndi ora burulğan belə, kənarları dəmirli pilləkan eləmək istəyirik. Ki gələn qonaqlar onu da görə bilsin. Bu 30-35-dir. Ondan üstə, indi mən onu sizə o aradan göstərəcəm. Həmin şəlalə. O aradan bir bölümü görünür, bir qırağı görünür, onu da göstərəcəm. Buradan görünmür, qaya qabağın kəsir. Bugün səyahətimizin fərqi ondadır ki, həm gözəlliklərlə tanış edirik, həm də Azərbaycanımızın işgüzar vətəndaşından söhbət edirik. Sağ olun. Ki işi, gücü, uzaq bir yerdə özünə uyğun bir biznes, kiçik ailə biznesi qurub və ondan davam edir. İndi isə gedək. Şəlaləyə. Bəli. Bu yolkaları Türkiyədən gətirmişəm. Türkiyədə bu Qaradəniz tərəfdə bölgəsində, bəli, dəniz səviyyəsindən orada haradasa 1700-1800, eyni bu yüksəklikdə, dəniz səviyyəsindən yüksəklikdə. Necə oldu? Orada elə qoparanda dedim, bunu aparacam. Bunu aparacam, öz ərazimizə əkəcəm. Bu əksiniz? Bəli, bəli. Hündürlükləri haradasa rahat var, 30 metr ətrafında var.
Santa xarabalıqları deyilən bir yer var Qaradənizdə, Santa xarabalıqları. Ha. Əsasən oradaydı bunlar, ən çox oradaydı. Hardasa 20-yə yaxın əhmişəm. 20 dənədən hardasa 5-6-sı tutdu burada. Bəli. İnşallah, inşallah. Bizim təbiətdə o yoxdur, burada da olacaqdır. O dəniz səviyyəsindən məsafəsi də eynidir, təxminən. Orada 1700-1800 metr yüksəkliyidir. Biri o qabaqda da var, içərilərə dəymişəm. Bunlar sinirlər qorunmaq üçün belə bəndlər, sonra yeri təmizlədi, yerdən yerin altından qayalara bəndlər verdim belə. Suyu yubaparmasın. Gəlib gedən qonaqlar, turistlər rahat gəlsin, gəlsin. Bu da çox gözəl, biz kənara ilə tanış olaq. Bəli. Sonra belə yuxarına gedək görək ora necə. Hər il düzəldirik, amma yenə də yaz ağzı, qar uçqunudur, seldir, buranı davamlı yuyur. Qar çox olur burada. Necə? Bunlar qar uçqunlar. Bəli, bəli, qar uçqundan gəlib bunlar. Bura davamlı küləklidir, bax belə. Görsən küləyi. Bu daşdır. Qaya daşıdır. Necə görəsən? Çörəyimizi açsan. Əyləşir, xidmət mən eləyərdim. Əyləşir ya. Tahir Riha. Gözəl təbiəti gəzəndən sonra əlbəttə bol oksigen, yəni ekoloji oksigenlər söhbət gəlir. Ekoloji cəhətdən təmiz oksigen. Tahir qardaşdan gəzdi, Dəstər xanımı süfrəmizi. Əslində bunu bəzi bölgələrimiz var ki, bax buna deyirlər Dəstər xan. Pomidorumuz, biberimiz. Ala, adama bir pomidor yuyurub. Bax, salatımızı böldük. Soğanımızı əzirik. Bax, bax. Soğanımız, pendirimiz, süzməmiz, çörəyimiz. Bismillah deyək. Açığını desəm, istər yol, yolda gələrkən, istər də füsünkar təbiəti ilə fərqlənən Şəkinin bu gözəl yeri məni valeh edirdi.
həm gəzdikcə çox maraqlı yerlərlə tanış olurduq, həm də ki, belə deyim, insan başqa bir atmosferə girirdi. Bunun üçün Tahir qardaşa minnətdaram ki, bax, belə yerə bizi dəvət edib gəlmişik. Riyad, sənə də minnətdaram, bizlə yoldaşlıq elədin. Belə deyim də, bura gəlmək çox da çətin deyil. Sadəcə 365 km Bakıdan yol qət edirsiniz və bura gəlsiniz. Bura gələrkən Tahir qardaşın ünvanlarını mütləq burada qeyd edəcəm. Gəlirsiniz, istər həmin biraz əvvəl gördüyünüz istirahət yerində, əyləncə yerində gözəl əylənirsiniz. Buradan da bura gəzmək üçün xüsusi off-road maşınları ilə həyəcanlı gəlirsiniz. Bismillah. Səkisində dağlar qədər qədim şəkil Dostlarına üzü aşıq Düşməninə gənim şəkil Ey dağların səkisində Dağlar qədər qədim şəkil Dostlarına üzü aşıq Düşməninə gənim şəkil Zarafatı baldan şirin Söhbəti duzlu şəkil Zarafatı baldan şirin, söhbəti duzlu şəkil Yaşı qoca özü cavan, ay gülər üzlü şəkil Yaşı qoca özü cavan, ay gülər üzlü şəkil Şəkil, şəkil, igidlər oyladı Şəkil, şəkil, ömrümün növradı Şəkil, şəkil, igidlər oyladı Şəkil, şəkil, ömrümün növradı Öz yurdusan, nəğmə yurdu, söz yurdusan, neçə neçə evladını Deməli, şəhər gəzintisindən sonra birbaşa biz Qaynar Kəlaliyə yola düşdük, oranı da gəzdik, siz də gördünüz. İndi isə birbaşa avtomobildən yenib Qaynar Səmavar çayımızı içirik. Səmavar çayın qiyməti neçəyədir, əgər maraqlanırsa, bu dəqiqə deyim. Neçəyədir Səmavar çayı? Səmavar çayı 15 manatdır, amma 15 manata nələr daxildir? Yeri gəlmişsən, Səmavar çayı 2 nəfərə baxıb deyərsiniz, nə, bahadır, amma elə baxmayın. 5 litr qaynamış su, yanında 2 çaynik verilər, mürəbbəsi var, mürəbbə növləri var. Məsələn, 3 növ mürəbbə daxildir. İstəyərsən, bu, bu və ya bir növ. Yanında Şəkinin məşhur nabatı, bunların hər biri bu qiymətə daxildir. Gözəl çayımızı içəndən sonra burada gözəl hal-hazırda işlər gedir. O işlərlə biraz işləyib, görək nə işlər gör, biz də köməkli etmək istəyəcək. Üstə hal-hazırda xüsusən deyim ki, Tahir qardaşımızın bu gördüyü əmək fəaliyyətlə başqa, bir də xüsusi özünün memarlıq yəni, işi var ki, bilirsiniz, heykəl taraş elə memardır. Yəni. Burada istər dizaynın olunması, istər belə deyim,
daxili ambiyansın gözəlliyi, bunların hər bir ona daxildir. Nəysə, indi biz çayımızı içək. Deyirəm, yorulmayasınız. Hə, yaxşısınız. Hə, ütməyə belə eləyirsiniz demək. Necəsən? Nə sönürdün? Rahat ol, işin bak. Belə ütürsünüz bunu. Mən deyirdim, bu çətin prosesdir. Laksat da vırırlar sonra. Deməli, bak, bu taxtanı belə ütürlər, sonra üstünə dolğu vırırlar. Sonra da laklayırlar, olur, gözəl. Bura nə hazırlayırlar? Bura bəyə gəlin üçün fotosesiya yaxşı olur. Gəlib eləyirlər. Gəlir, maraqlıdır, gəlir. Fotosesiya eləmək. Ümumiyyətlə ki, bir yaxından gəzək, baxa. Hamıya maraqlıdır ki, bunu görəsən necə eləyirlər? Bu şəkildə işini. Xüsusi dekordur, yəni dizayn eləyirlər. Bunun hamısı Tahir qardaşın öz xüsusi fikirlərdir. Yəni, ən əsas odur, Tahir nə edir? Avropaya gedir, dünyanın hər yerini gəzir. Xüsusi bir gözəlliklərə, ayrımcılar, fərqliliyi elə öz ölkəmizdə də tətbiq edir. Bəzən də heç oralara getmədən belə özü daimi xüsusi ideyalarla fərqlənməyi sevir yəni, belə. Aslında o güzel bir xüsusiyyətdir. Bak bunu koyurlar bura, buradan da götürürler, sonra üstünü dolgu eləyirlər, dolgu etdikdən sonra belə laklanır. Sonra bak o kapı var, girişi biraz evvel gördü, həmin yerə bu dolgu olduqdan sonra, boyandıqdan sonra həmin yerə koyurlar. İndi isə istəyirəm ki, bir zipline görüm nə tər bir şeydir, siz də baxın. Ziplinin qiyməti neçədir? 100 metr uçuş 10 manat, hər bir adam başı. Adam başı 10 manat, 200 metrdə məsafəsidir. Bura əslində niyə bəyənirəm? Həm oksigen olaraq adama rahatlıq verir, çox gözəl bir yer. Axşamlar da burada belə ocaq qalırlar, qitara filan, çay, ocaqda çay içirlər, xüsusi bir yəni, əyləncəli olur. Bu dovşanların da burada ayrı bir gözəlliyi, ayrı bir yer var. Burada isə qalmaq üçün xüsusi görsünüz, belə yerlər hazırlanır. Arxa tərəfdə yüksək dağlar. Şəkinin ümumiyyətlə reliefini çox bəyənim. Şəkin yerləşim reliefi mükəmməldir. Yüksək dağlarla bərabər meşə örtüyüdür. Bol su, su ehtiyatı çoxdur. Yəni, çox bəyəndim buranı. Şəkiyə gələrkən bu bölgə polunu istirahət etmək üçün, yəni tamam istirahət edib və əylənmək üçün yerlər var. İndi isə ziplinə doğru gedirəm. Bu neçə kilo qaldırır? Bax, diqqət edin, əslində mənə çox maraqlıydı ki, mənim bu götürərmi? Deyir ki, 3 ton yük götürür. Belə saxlayacaq mı? Bu 1 ton yarım götürür. Avadanlıq əsasən bunun üstündə hərəkət edir. Bunu? Bu da sığortasıdır. Onu əlavə kesirdirik. İkisi bir yerdə 3 ton yük götürür. Paraşüt deyini oxşadı bu. Hə, biraz ona bənzər bir şey. Möhkəm ola, çevril beləyərim, aman günüdür. Qarət olma, çevrilsən də gəlmə, səni buraxmasın. Buraxmayacaq, təpə kəlləmə gedərəm. Təpə kəlləmə də gəlsən, o buraxmasın. Arada izləyirəm, baxıram, təpə kəlləmə gedənlər olur. Özüz, yəni şov göstərirlər, belə deyim, düzdür. Öz əməkdaşlar çox, elə şov göstərir. Şəkil Ey, zarafat balı
dəhşət bir həyəcan yaşadım. Çox bəyəndim. Tahir qardaşa xüsusi təşəkkür edirəm ki, bu gözəlliyi, bu əsaslığı, bu əyləncəni elə məhz Şəki şəhərinə gətiribdir. Gözəl gəzintimizdən sonra elə məhz dadlı və ləzzətli yeməklərin dadına baxmaq vaxtıdır. Belə deyək. Bunun içində qazlı qazsız su, badamlı. Deyirəm ki, diqqət edin. Tahir qardaş həm özü badamlıdandır, masada elə içəcək su da badamlıdır. Vətən suyu. Hə, hansını istəyərsiniz? Mən qazlı içəcəm. Bismillah. Bəli. Buranın kebablarını çox tərifləyirlər. Belə açır deyim. Amma dadını hələ bilmirəm. Tahir qardaş xasiyyətimi də bilir. Bəyənməsən deyəsən, bəyənməyəcəm. Bismillah deyək. Buranın pitisi də məşhurdur deyim. Bizdə çölmək yemək olur Naxçıvanda. Çölmək. Çölmək olur. Burada piti deyirlər. Amma bizdə çölmək sümüklü olur. Amma bunlar burada Şəkidə sümüksüz edirlər. Ən çox müştərilər burada hansı yemək üstünlüyü? Bizdə ən çox kənardan gələn, kənar rayonlardan, Bakıdan, kənardan gələn qonaqlarımız ən çox piti yeməyini istəyirlər. Hə? Piti istəyirlər, amma yerli qonaqlarımız əsasən kebablara üstünlük verir. Özləri və yaxud da piknik edirlər, beləncə. Pitin dadına baxaq, əslində fikrin qarşı kebab yandı. İnşallah bəyənəsin. İçində var gavalı, şabalı, deyil mi? Az dadına baxacım bir an. Çünki həm pitin dadına baxmaq istəyirəm, həm də kebabın. Bismillah. Çox hələ. İddialısınız mı ki, ən yaxşı kebabı pitin siz verirsiniz? Onun qiymətini siz verirsiniz, bu lazımdır. Mən elə fikirləşirəm. Yəməsən də, yəni... Mən baxıram ki, işçi üzərində özünüz bir var ki, hansısa yeri işlədəsiniz, işlətməyəcək. Amma bir var, bu yeri özü üzündür. Fikir verin, manqal, oradan yemək, oradan inşaat işi, oradan müştərilərin məmun qalması üçün baya bir çaba sərf olur. Bəli, bəli, düzdür. Ki, bizdən razı gəlsinlər. Bildiyim dədə, əti də seçirsiniz, yəni hansı bölgənin əti olsun deyə. Bəli, bəli, dadı olsun deyə. Əsas Aran bölgəsinin əti dadı olur. Bunu da seçir. Bəli, bəli. Oranın heyvan quzularından arıq, belə deyək. Əsas sonra o bölgənin heyvanları dadlı olur. Heyvanları nədir? Qaldı da bunun dadına siz qiymət verəsiniz. Mən niyə deyim? Mən burada əsərsə durmuşam ki, indi görək nə olur. Aslında bunu da deyim ki, hava soyuqdur burada. Özü alışıqdır, amma mən üşüyürəm, birazdan adiyal köçünəcəm. Kebabın dadı, necə demək, bilmək istəyənlər özlər gəlib yesin. Mən desəm, deyərsiniz ki, yəqin Tahiri tanıyır ona görə. Ona görə heç bir şey deməyəcəm. Ən yaxşısı, mən əminliklə deyirəm bunu. Gəlin, yeyin, şikayətiniz olsa mənə yaza bilərsiniz. Ən yaxşısı budur. Böyük söhbət. Ağır söhbət oldu biraz. Amma olsun, çünki əminəm buna. Ona görə dadını deməyəcəm. Göz haqqınıza halal edin. Biz artıq bu yeməyi yemək istəyirik. Birazdan çay çifrəsində görüşərik. Yeməkdən sonra əlbəttə yediyimiz yeməklərin çerkini istəyirdim. Həm də qiymət haqqında sizə də maraqlı olar. Piti, bol ətli 6 manat, tikə 5 manat, kebablar yəni. Ondan sonra dana bastırma 6 manat, lülə 5 manat,
içalat 4 manat, ondan sonra pendir 3 manat, qatıq 1 manat, salat 2 manat, ayran 3 manat və kompot vəsairə. Ümumilikdə belə deyim, qiymətlər haqqında məlumat verdim. Çay isə çay neçə idi məlum? Çaynik bizdə mürəbbə ilə bir yerdə 8 manat. 8 manat. Səbəb də odur ki, kənardan çayxana üslubu olmasın deyə. Sırf çayın qiyməti odur. Amma mən sizə bunu da bildirim ki, yemək yiyəndə, yəni stəkanda çay hədiyə də olunur. Çünki ondan soruşulmur. Bir də belə bir şey var ki, Azərbaycanda işsizlik yoxdur. İşsizlik vardır. Yəni, işini bilməmək vardır. Elə məhz istəyirəm ki, mövzumuz bu olsun, qısa da olsa. Yəni, çünki istər masa xidmətçisi, istər restoran idarə etməsi, işini tam bilmədiyi halda müştərilər razı qalmırlar. Qalmamaq səbəbi istər yeməyin doğru vaxtında təqdim olunması, istər servis xidmətlərinin doğru təqdim olunması diqqətli olan məsələlərdir. Bəzən insan qiymətlə yanaşı, ona diqqət göstərilməyini hər zaman istəyir. Ki, qiyməti də normal olmalıdır xidmətində. Amma yerindən duran mən masa xidmətçisiyəm, mən restoratoram dediyi halda əlbəttə ki, problemlərlə qarşılaşırıq. Hal-hazırda ölkəmizdə turizm sektorunun inkişafının olduğu bir dövrdə elə məhz bunlara xüsusən də diqqət ayrılmalıdır və təlimlər verilməlidir. Hər kəs öz işinin peşəkarı olmalıdır. Eyni zamanda belə bir şey var da, sizin bilirəm ki, start-up, yəni layihələndirmə, bir obyektin işləməsi üçün orada lazımı istər inşaat, istər də inşaatdan sonraki işləri, dizaynı, interyer dizaynı, müştəri xidmətlərində nələr lazımdır, onlara çox diqqət edirsiniz. Amma qida sektorunda, İAŞ-də biraz, yəni, müqayisə etdikdə zəiflik vardı. İstəyərdim ki, bu haqda bir fikirlərinizi eşidək. Ayaqlar yaxşı yerə toxunduruz. Yaralı yerə toxunduruz. Yaralı yerdir. Həqiqətən, işçi məsələsi böyük problemdir. İşçi tapılmır, işçi yoxdur. Həqiqətən yoxdur. Bəzən də deyirlər ki, ölkədə iş yoxdur. Yox, bucaq dəqiqə bizdə işçi böyük problemdir. O, ofisiant deyirlər, indi deyək, ortalıqda o servis gətirir. Masa xidmətçisi. Masa xidmətçisi, bəli, bəli, bəli. Masa qulluqçusu konkret bizdə tapılmır, yoxdur. Və indi gələn də gəlir, deyir, mən bu işə baxıram, indi bunun üçün bir vəsiqəsi yox, sertifikatı yox. Hə, yaxşı, Allah xeyir versin, başda burada işə, indi işçi də yox, məcbur yönəldirir, yolda gedir. Gələn qonaqların qarşısında bəzən minus bir şeylər olur. Amma indi dediyiniz kimi, bir kurs olsa bunları öyrətməyə, öyrənələr, gələlər. Yəni, hər ən bir işi olar, indi mən yaradıcı adamım. Bir qədər də yaxşı büdcə təminatı var. Təbii ki, indi hər şeyin qiyməti var. Qəşək maaşını da verərik. Çünki belə deyək də, o qonaq gəlir. Bizə qonaq gəlir, Şəkiyə qonaq gəlir. Qonağı yönətməyə nəsə lazımdır? Misal, bu insanlar gəlir istirahət eləməyə, pul xərcləməyə, nəsə eləməyə. İndi biz də gedirik, kənar ölkələrə də gedirik, indi qabaqca gedirik. Biz də gedirik pul xərcləməyə. Və oradan da biz gözlürük gözəl bir servis, diqqət. O da olmayandan sonra istər-istəməz, indi deməsək də istə incikliyi olur, çıxır gedirik. O da, mən bilirəm, bizdə də yoxdur. 100% bizdə də yoxdur və çox mənfidir, minus bir şeydir. Məsələ oradadır ki, o qədər səmimi insansınız ki. Allah bir dəzi görür versin. Yəni, açıq-aşar, yəni deyirsiniz də, etiraf edirsiniz ki, bu obyektdə hal-hazırda işlətməcisiniz, amma doğrudan da problemlərin olduğunu özünüz vurğulursunuz. Bəzi insanlar var ki, problem olduğu şəkildə mənim deyir ki, müəssisəmdə, İAŞ sektorumda heç bir problem yoxdur. Yox, problem var. Mən yaradıcı insanım. Mən yaradım, düzüm, qoşum, bu şeylərin hamısını eləyim. Amma hər işin bir sahibi var. Hər işin bir ustası var, bazaranı var. Bayaq siz o yeməyi yiyəndə dediniz, nə tərdi yaxşıdır. Mən sizin qabağınızda o yeməyin yaxşı olmağını mən deyə bilmərəm. Çünki, yox, həqiqətən də. İndi yemək düzdür. Deyərim, hə, yiyərəm, dadlı da o bu. Amma bu masanın üstün hazırlanmasıdır, dizayneridir, üstü o konkret mənlik bir elm deyil, açığım deyil. O sizin bir sənətinizdir, məsləhinizdir. Bilmirəm də, indi işçi məsələsidir, işçi olsa... Amma ən yaxşı fikir verirəm, sizin qurduğunuz yerlər, hər şeyə diqqət edirsiniz ki, müştəri gələndə nə istəyər?
Bəli. Müştəri istəyər tək yemək deyil, əylənmək. Bəli. İstirahət etmək. Övladları üçün xüsusi istirahət rahatlıq olsun. O qədər dəqiq düzgün hesablamışsınız. Mən baxıram, istər yerlərin, məkanların olması. Yəni, çox gözəldir. Amma gəldikdə yeməyə, məsələ almaq deyil də, onu ortaya çıxartmaq vardır. Yəni, düzdür, burada hal-hazırda yeməyin istər dadı, keyfiyyəti, mən qani edir şəxsən özümü. İşçi məsələsi ümumi olaraq ölkəmizdə bir çox turizm məkanlarında bu problemi yaşayırıq. Biz də qayət edirik. Boynunu almır. İstədiyiniz yerə bir məkana gedə bilərik. O problemləri yaşayacaq. Mən oradan axtarım 100 dənə problem çıxarım. Açıq, hara istəyirsiniz gedək. Oradan 100 dənə ən azı problem çıxardacağım mən. Hara girsən bir yerdən bir şey çıxardacağım. Mümkün deyil olmasın. Çünki bəzən belə bir şey var. Masa xidmətçiləri yəni özlərini onu özlərinə peşə olaraq seçmir. Pul qazanmaq üçün. Pul qazanmaq. Vaxt keçirib pul qazanmaq. Vaxt keçirmək üçün. Və ya baxırsan ki, bir nəfər inşaatda işləyirdi, bir tanışıma. Bir gün dedim, haradasan, dedi, kababçı işləyirdi. Yəni, gəldim, dedi, hə, aşbaz işləyirəm, filan, ağ geyinib, deyim. Yəni, bu fundament yoxdur da, elə bina var. Bir növ, elə qumun üstündə bina tikir. Heç nədə gözləyir, yaxşı bir yağış yağsın. Yağış yağsın və uçsun. Sonra nə olur? Uçur və bunun zərbəsini kim çəkir? Müştəri və sahibkar. Sahibkar, bəli. Sahibkar lazımı büdcə yatızdırır və istəyir ki, iş keçsin, xidmət etsin, çünki bu xidmət sektorudur. Bütün unsurda sizin xidmət sektorunu, baxıram, istər dağlara getmək, insanları gəzdirmək, bölgələrimizi onlarla daha gözəl yerlərimizi tanış etmək, bu ayrı bir gözəllikdir. Amma mən burada müəyyən məsələlər vardır ki, onların da öhdəsinə gəlmək üçün bir həftəlik elə məhz bu məkana ezam olunacaq bir həftəlik ən azından və burada lazımı təlimləri keçəcəyik. Ümid edirəm ki, yaxşı olacaq. Hər şey yaxşıdır, belə dedikdə, yəni etiraz məsələsi yoxdur. Və istənilən insana yardım etmək biz vətəndaş olaraq bizim borcumuzdur. Biz də bu borcu layiqincə yerinə yetirmək istəyirik. İndi isə sağollaşmaq istəyirəm. Çünki vaxtımız azdır. Allah sizi var ilə. Təhər qardaş, mən sizə təşəkkür edirəm. Çox sağ olun, Allah sizi var ilə. Bizi dəvət etdiniz, biz gəldik, biz özümüzə borc bilirik. Ən azından belə gözəl xidmətləri təqdim etmək. Ümid edirəm ki, hər şey yaxşı olacaq. Gələcəyimiz hər zaman kimi maşallah parlaq və gözəl bir, işıqlı bir yerə doğrudur. Sizə bol-bol uğurlar, müştəri kaprisləri çəkmək biraz çətindir, nazı. Bunun üçün də Allahdan sizə səbirlər istəyirəm. Və sağollaşıram, Allaha əmanət olun, sağlıqla qalın deyirəm. İnşallah ki, başqa səyahətimizdə sizinlə görüşərik. Siz də sağ olun, görüşərik. Ayaqlarınız var olsun. Gəldiyiniz üçün təşəkkürlər. Allah sizləri qorusun. Sağ olun. 1947-ci ildən istehsal olunan Badamlı Azərbaycanın ilk və ən məşhur su brendidir. Hal-hazırda Badamlı suları, Badamlı mineral suları MMC tərəfindən Avropa və dünyada qəbul edilən ən yüksək texnologiyaların tərtibi əsasında qapalı şəraitdə insan təması olmadan qablaşdırılır. 2020-ci ilin əvvəllərində Badamlı qəsəbəsində Badamlının yeni istehsal binası istifadəyə verilir. Hal-hazırda Badamlı zavodu Badamlı bulağının 60 metr yaxınlığında yerləşir. Badamlı istehsal olduğu gündən bəri sərinliyi və insanlara bəxş etdiyi xoş əhval ruhiyyəsinə görə dillər əzbəri olmuş və adına musiqilər bəstələnmişdir. Rostroplast Rusiya və Türkiyə işbirliyi ilə 2005-ci ildə Rusiyada təsis olunub. Şirkətin istehsalatının əsasını istilik, su təchizatı və kanalizasiya üçün polipropilendən boru və fitinglərin istehsalı təşkil edir. Hal-hazırda biz Besklima MMC olaraq Rostroplastın Azərbaycanda rəsmi dilleriyik.